Mən məcburi ehtiyat nisbəti və sonra da əgər vaxtım olsa bu mövzu ilə haradasa əlaqəli və tez-tez qarışdırılan mövzu olan kredit ayağından danışacağam. Beləliklə, gəlin ehtiyat nisbəti tələbindən başlayaq. Tutaq ki, yaşadığımız hansısa bir qanunlu sistemdə və ya dünyada bu tələb 10%-dir. Bu o deməkdir ki, çək hesabının yaxud da notların öhdəliklərin hər bir dollarına görə ehtiyat valyutanın nə olduğundan asılı olmayaraq ən azı 10%-ni ehtiyat da saxlamalıyam. İndiyə dək bizim dünyamızda bu qızıl idi. Hazırki dünyamızda isə bu qızıl yox, dollar əskinaslarıdır. Lakin hər halda biz hələ qızıl ilə davam edəcək. Daha sonra qızıl standartlarından çıxıb onun necə olduğuna baxacağıq. Amma gəlin nümunəni yenə sıfırdan edək və balans hesabatımı nə qədər böyüdə biləcəyimi və onun mənə necə mane olduğuna baxaq. Deməli, həmişəki kimi mənim bankım var. Fərz edək ki, binamın qiyməti 100 qızıl külçə və sonra başqa bir 200 külçəni də yatırım elədim. Həmin bina budur. Bu isə başlanğıc sahibkar kapitalımdır. Yəni ki, mən 300 kapital ilə başladım. Kapitalı həmişə fərqli rəngdə qeyd etməliyəm. Çünki öhdəliklər də sağ tərəfdədir və onlar tez-tez bir-birləri ilə qarışdırılırlar. Mənim kapitalım budur. Sonra isə biraz depozit götürə bilərəm. Bunu böyük bir diaqrama çevirmək istəmirəm. Ona görə də deyək ki, depozit olaraq 100 qızıl külçə götürürəm. Bu zaman depozit qoyan insanların çək hesabları olur. Onu bənövşəyi rəngdə edəcəm. Bunlar insanların çək və ya not depoziti hesabları və mənim isə öhdəliklərimdir. İndi isə sual budur ki, əgər bütün bunlar mənim depozitlərimin və yaxud da ehtiyatlarımın tamamıdırsa, onların nə qədərini kredit verə bilərəm və ya balans hesabatımı nə qədər genişləndirə bilərəm? Məcburi ehtiyat nisbətinə əsasən, rezervlərim böl öhdəliklərimdə olan çək hesabları və notlar hər bir halda ən azı 10% bərabər olmalıdır. Hazırda mənim sadəcə 100 qızıl külçəlik olan tələbli çək hesablarım var. Notlar barədə elə də çox narahat olmayacağam. Onlar həqiqətən eynidirlər. Ən azından balans hesabatı cəhətdən. Mənim 300 qızıl külçəm var. Əslində mənim rezervlərimin miqdarı çək hesablarkindən daha çoxdur. Çünki mən onu kapitalın bir hissəsi ilə sərmayələşdirmişəm. Bəs nə qədər kredit verə bilərəm? Məcburi ehtiyat deyir ki, mən tələbli hesabları yalnız o nöqtəyə qədər genişləndirə bilərəm ki, bu 300 qızıl külçə həmin miqdarın ən azı 10% olsun. Bunlar mənim əsl rezervlərimdir. Gəlin bu yolla fikirləşək. 10% mənim rezervlərim böl, 300 qızıl külçəlik rezervim var. 100-ü depozitlərdən, 200-ü isə əvvəlcədən banka başlayanda qoyduğum və o mənim öz qızılım idi. Tələbli depozitlərin toplam miqdarına bərabər olmalıdır. Əslində bu, tələbli depozitlər üstəgəl bank notlarıdır. Amma işlər sadə qalsın deyə bunu boş verək. Məncə siz özünüz başa düşürsünüz. Biraz riyazi hesablamaya başlayaq. Vuranda görürük ki, tələbli depozitlərin 10%-i 300-ə bərabər olmalıdır. Ya da hər iki tərəfi 0,1-ə bölək və bu zaman deyə bilərik ki, mənim tələbli depozitlərimin dəyəri 3000 qızıl külçə ola bilər. Öz balans hesabatımı nə qədər böyüdə bilərəm? Tələbli depozitlərin dəyəri 3000 qızıl külçə olana qədər kredit verməyə davam edə bilərəm. Gəlin kredit verməyə başlayaq. Deyək ki, kimisə 900 qızıl külçə dəyərində fabrik tikmək kimi bir layihəsi var. Mən də ona 900 qızıl külçə verirəm. Əgər ona mütənasib olaraq çəksəm, hündürlüyünü biraz da aşağı edib çəkməliyəm. Deməli, 900 kredit və mən o adama qızıl yox, sadəcə çək hesabımı verirəm. Yəni, bu 900-lük çək hesabıdır. Əlbəttə ki, onlar bunu hər kim binanı tikəcəksə, istər işçiləri ya da podratçıları olsun, onlara çək yazmaq üçün istifadə edəcəklər. Gəlin tələbli depozitlərinin miqdarının nə qədər olduğuna baxaq. 900 üstəgəl 100, yəni ki, 1000. Deməli, 2000-lik yerim var. Düşünək ki, kimisə çay üzərində körpü tikmək kimi çox böyük bir planı var. Onlar bunu ödənişli edəcəklər. Və məncə, bu çox yaxşı ideyadır. Çünki insanlar körpüdən istifadə etməyi çox istəyəcəklər. Beləliklə, mən həmin şəxsə 2000 qızıl külçəlik kredit verəcəm. Və qızılı fiziki olaraq vermək əvəzinə onlara sadəcə çək hesabı yaradacaq. Mən bank notları da verə bilərdim. İdeya eynidir. Deməli, 2000-lik çək hesabı və işim bitdi. Elə deyil, mənim ümumi tələbli depozitlərim nəyə bərabərdir? 2000 üstəgəl 900, üstəgəl 100. Yəni ki, ümumi tələbli depozitlərimin miqdarı 3000-dir. Əslində artıq bu nöqtədə bütün öhdəliklərim elə tələbli depozitlərdir. Mən başqa bir yolla da borc ala bilərdim. Lakin indilik bu önəmli deyil.
Belə ki, 300-ə bərabər olan rezervlərimin tələbli depozitlərə bu hissədə olanlar, başqa sözlə desək, mənim bütün öhdəliklərim olan nisbəti 10%-dir. Bu məcburiyyətə görə ilk olaraq mən kredit verməyə davam edə bilmirəm. Bu növ məcburi ehtiyat nisbəti altında çata biləcəyim maksimum limitə çıxmışam. Onun dediyi budur ki, 10% icazəm var. Mahiyyətcə mənim kifayət qədər likvid olduğuma əmin olur. İstədikləri vaxt gəlib pullarını götürə biləcəklərini dediyim insanlar həqiqətən öz pullarını qızıl olaraq götürmə qərarına gəlsə, xatırlayın ki, onlar bu pulla əməliyyatlar edə və çək yaza bilərlər. Ya da bunlar banknotları olsaydı, həmin notları mübadilə edə bilərdilər. Amma nə vaxtsa bu çək hesabına giriş haqqı olan hansısa bir şəxs gəlib öz qızıllarını istəyə bilər deyə, mən ən azı 10%-i kənarda saxlamalıyam. Bunu 10%-dən çoxuna bir anda ehtiyac olmadığını düşünərək deyirəm. Deməli, məcburi ehtiyatlar budur. Məni likvid saxlayırlar. Likvid o deməkdir ki, kimsə məndən öz qızıllarını istəsə, mənim onları verməyə qızılım olsun. Digər sual isə odur ki, mənim ödəməyə qabiliyyətim varmı? Yəni, bu mövzusunda kifayət qədər yaxşıyam mı? Ödəmə qabiliyyəti sadəcə sizin aktivlərin öhdəliklərindən daha çox olub-olmadığıdır. Hazırda dünyamızda mənim aktivlərim nə qədərdir? 3000 üstə gəl ilkin kapitalım. Bu aşağıdakı 100 idi. Mənim aktivlərim 3300-dür. Yəni ödəmə qabiliyyətim var. Mənim aktivlərim balans hesabatının sol tərəfini nəzərdə tuturam. Öhdəliklərindən daha çox olduğu müddətcə ödəmə qabiliyyətim var. Bu o deməkdir ki, əgər hər hansısa bir səbəbdən insanlar yenidən qızıllarını almağa başlasalar və gəlib məndən 400 qızıl külçə istəsələr, onda mən likvid olmazdım. Çünki mənim onlara dərhal verəcək 400 qızıl külçəm yoxdur. Yəni mənim likvidlik problemim olardı. Bəlkə də başqasından borc almalı olardım. Amma bu iki kreditin hələ də yaxşı vəziyyətdə olduğunu düşünsək, mənim yenə də ödəmə qabiliyyətim olardı. Və əgər kimsə mənə kifayət qədər vaxt versəydi, ya bu kreditlər geri ödənmiş olacaqdı, ya da ki, kiməsə aktivlərim olan bu kreditləri satıb 900 qızıl külçə əldə edərdim. Bu vəziyyətdə isə mən insanlara ehtiyacları olan qızılı verə bilərdim. Hər nə isə, mən sadəcə sizə likvidlik və ödəmə qabiliyyəti arasındakı fərqi göstərmək istədim. Və indi görürəm ki, demək olar vaxtım bitib. Buna görə də növbəti videoda sizə kredit dayağı haqqında danışacağam. Kredit dayağı və onun tələbi ödəmə qabiliyyəti ilə likvidlikdən daha çox əlaqəlidirlər. Sırf kiçik bir ön izləmə olaraq deyim ki, o sizin müflis və yaxud da öhdəliklərinizin sayı aktivlərinizdən daha çox olmamışdan qabaq nə qədər çətin gün fondunda ehtiyacınız olduğu ilə bağlıdır. Yəni, siz müflis olmamışdan qabaq nə qədər zərər götürə bilərsiniz? Hər nə isə, növbəti videoda görüşənə dək. Bu video yalnız ehtiyat nisbəti ilə bağlı oldu. Gələn dəfə isə rezid dayağı haqqında danışacağım.